Azərbaycan şahinləri daim səmanı bəzəyir. O şahinlər ki, 2-ci Qarabağ müharibəsində göylərdən düşmənə aman vermirdi. Vətən müharibəsi zamanı Su-25 və döyüş helikopterləri ilə düşmənə vurulan aviazərbələr əks etdirən qürur verici görüntüləri təqdim edirik. Bizə qalibiyyəti dadıran, zəfər tariximizi yazan igidlərimizdən olan şahinlərimiz. Döyüşə gedəndə gülər igidlər. 44 gün davam edən vətən müharibəsində Azərbaycan hərbi hava qüvvələrinin rolu böyüdü. Vətən müharibəsi zamanı hərbi hava qüvvələrinin döyüş aviasiyası cəbhənin müxtəlif istiqamətlərində böyük şücaət göstərdi. Su-25 və döyüş helikopterlərinin açdığı dəqiq atəş zərbəsi ilə düşmənin xeyli sayda hərbi texnikası və infrastrukturu darmadağın edildi. Dosta qürur, düşmənə qorxu verən bu görüntülər şahinlərimizin 44 gün ərzində göstərdikləri gücün mənzərəsidir. Bugün ən müasir təyyarə və helikopterlərdən arsenalını zənginləşdirən hərbi hava qüvvələri və hava hücumundan müdafiə qoşunları Azərbaycan səmasını tam gücü ilə qorumağa qadirdir. Elə bu gücün sayəsində uzun illər düşmən tapdağında olan torpaqlarımız öz sahiblərinə geri qaytarıldı. Haqq davamızda Azərbaycan ordusu istər quruda, istərsə də səmadan düşmənə gözdağı verdi. Şəlalə Ağaşirinova, ATV Xəbər.